19 yaşlı Süphan Əliyev musiqi məktəblərindən birində xanəndəlik üzrə oxuyub. 2 ildən çoxdur Bakıdakı yeraltı keçidlərdə həm gitara çalır, həm də oxuyur. Əvvəllər şəhərin müxtəlif yerlərində küçə musiqiçilərini daha çox görmək olurdu. Son illər həmin küçələrdə musiqiçilər olmur. Onları daha çox yeraltı piyada keçidlərində görmək olur. Süphan deyir ki, bu küçə musiqisinin sıxışdırılmasına görədir. Gürcüstanda daha sərbəstdir. Yəni, məsəl üçün, istənilən bir küçədə, orada sırf mərkəzi küçələrdə, insanların əhatəsi çox olan yerlərdə əyləşib, yəni, sərbəstliyi ifa edə bilər. Dövlət Turizm Agentliyinin tabeliyindəki Bakı Turizm İnformasiya Mərkəzi Küçə Sənətçiləri adlı layihəsini başladı. Layihəyə görə ilkin mərhələdə küçə sənətçiləri arasında seçim olacaq. Seçim mərhələsini uğurla başa vuranların Nizami küçəsində, İçəri şəhərdə və Dənizkənarı bulvar ərazisində çıxış etmələrinə icazə veriləcək. Saksafon çalan Sərxan Əziz də musiqi məktəbini bitirib. O da mərkəzi küçələrdəki piyada keçidlərinin birində çalır. Sərxan, Bakı Turizm İnformasiya Mərkəzinin küçə sənətçiləri ilə bağlı layihəsinin küçə musiqisini inkişaf etdirəcəyinə inanmır. Hətta fikirləşdim, elə də ola bilər ki, bu küçə musiqisini yığışdırmaq üçün bir addım baş keçdim. Yaşadığım ölkəni də bilirəm, cəmiyyəti də bilirəm, hansı sistemin içində fərd kimi mövcudam, onu da bilirəm. Ona görə də o qədər də inanmıram. Bakı Turizm İnformasiya Mərkəzinin mütəxəssisi Emil Hüseynzadə Azadlıq Radiosuna bildirir ki, layihənin məqsədi küçə sənətkarlarına mane olmaq deyil, əksinə onlara kömək eləməkdir. İndi əgər hansısa küçə sənətkarı şəhərin hansısa yerində oturub ifa eləsə, onu orada qoymayacaqlar ifa etməyə. Cərimə edə bilərlər, polis tərəfindən problemlər yaşanacaq. Bu layihə onun üçün görüldü ki, onların bu cür problemləri yaşamasın. Layihə məsələ onların köməkliyi üçün edilibdir, onları nəzərdə saxlamaq üçün yox. Bəs Avropada küçə musiqiçilərinin günü necə keçir? Praqa şəhərinin istənilən yerində musiqi ifa etmək olar, amma qadağalar da var. Bu musiqi alətinin növü ilə bağlıdır. Məsələn, 2016-cı ilə qədər Praqanın qədim şəhər deyilən tarixi mərkəzində hər addım başı küçə musiqisinə rast gəlmək olardı. Amma şəhər bələdiyyəsi qaydaları sərtləşdirəndən sonra onların sayı azaldı. Daha həmin ərazidə yüksək səsli nəfəs və zərb alətləri, məsələn, saksafon, təbil çalmaq olmaz. 5 ildən çoxdur dolanışığını küçədən çıxaran Franta deyir ki, yaşadığı Praqa şəhərində küçədə yalnız səhər saat 9-dan axşam 9-a kimi musiqi çalmaq olar. My favorite law is from Frankfurt am Main. Almaniyanın Frankfurt şəhərindəki qaydalar isə mənim daha çox xoşuma gəlir. Məsələn, əgər sən yüksək səsli musiqi ifa edirsənsə, 15 dəqiqə ifadan sonra 15 dəqiqə fasilə etməlisən. Praqada məşhur Karl körpüsündə musiqi ifa etmək üçün həmin körpüdəki incəsənət işlərinə məsul şirkətdən icazə almalısan. Əvvəlcə onlar səni dinləməli, işlərinə baxmalıdırlar. Bunun üçün təxminən 40-45 dollar komissiya ödəməlisən. Franta deyir ki, təbii ki, turistlərin çox olduğu yerlərdə ifa etsə, pulu da çox qazanar. Amma qaydaların sərtləşdirilməsində əsas məqsəd tarixi abidələr qorumaq və insanların rahatlığını pozmamaqdır. Bəs hazırda Bakıda küçə musiqiçiləri hansı maneələrlə qarşılaşır? Həm Süphan, həm də Sərxan bu haqda danışmaq istəmədilər. Bu mövzulara girməsə yaxşıdır. Bakı Turizm İnformasiya Mərkəzindən onu da dedilər ki, seçimlərdən sonra ancaq icazəli sənətkarları küçələrdə görmək olacaq. Onlara kostyumlar veriləcək, qazandıqları gəlirsə özlərinə qalacaq. Sənətkarların qeydiyyatı sentyabrın ortalarına qədər davam edəcək. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.